Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah ve ala alihi ve ashabihi ecmain, emme ba'd. Bugün kardeşler inşallah suallar var. Allah'ın izniyle o sualları cevaplamaya çalışacak. Bismillah, sen oku sualları. Az yaşlı uşaklara oruç tutmalı necə tətbiq edək? Sual belədir ki, az yaşlı uşaqlara, balaca, həddi buluğa çatmamış uşaqlara biz oruc tutmağı necə tətbiq eləyək? Məlumdur ki, oruc tutmaq vacibdir hər bir həddi buluğa çatmış müsəlmana. Ramazan ayının orucunu tutmaq vacibdir. Həddi buluğa çatmağın əlamətləri nədir? Ya bir uşağın 14 yaşa çatması, ya uşağın övrat yerindən və yaxud da qoltuq altından tüklərin çıxması və yaxud da ehtilam olması, qız uşaqlarının da aybaşı olması, bunların hamısı həddi buluğa çatmağın əlamətlərindəndir. Bu məlumdur ki, həddi buluğa çatdısa hər bir qadın və kişi orucu tutmalıdır. Lakin bəzən olur uşaq həddi buluğa çatmayıb. Biz onu oruç tutmağa vadar edə bilərik mi? Biz onu oruç tutmağa vadar edə bilmərik mi? Və yaxud da oruç tutmaq istəyirsə bir uşaq, biz onu necə eləməliyik? Şəriətdə bu belədir ki, qardaşlar, elm əhli deyir ki, uşaqlar madəm ki, həddi buluğa çatmayıb, madəm ki, uşaqlar balacadır, biz onları ilzam şəkilində, vacib şəkilində orucu tutacaqsınız deyə zorlamayacaq və yaxud da məcbur etməyəcək. Lakin uşaqları oruç tutmağa həvəsləndirəcək. Çalışacaq ki, uşaqlar neynəsin? Oruç tutsun. Məsələ, zöhrə qədər bacarırsa, zöhrə qədər tutsunlar, sonra uşaqlar yesinlər. Nəzərdə tutulan hardasa 6-7 yaşından sonradır. 10 yaşında ki uşaqlaradır. Yəni təxmini bu yaşlarıdır. Və yaxud da əsrə kimi tutur uşaqlar yer. Elə ki, uşaqlar balaca vaxtından elə bil ki, hazırlaşırlar ki, böyüyəndən sonra, həddi buluğa çatdıqdan sonra oruç tutmaq onlara çətin olmasın. Deməli, həddi buluğa çatana kimi heç bir uşağı biz məcbur edə bilməzik. Fərz olaraq oruç tutsunlar deyə sadəcə həvəsləndiririk və yaxud da günün bir hissəsini oruç tutsalar da onunla yenə onlara səna eləyirik ki, daha alışqan olsunlar, böyüyəndə çətin olmasın. Amma həddi buluğa çatdıqdan sonra mütləq uşaqlar orucu tutmalıdırlar. Allahu aləm. Orucu açarkən sadəcə orucu açıb sonra mı namaz qılaq, yoxsa yeməyi yeyib sonra mı qılaq? Başa düşdünüz qardaşlar sualı. Bu hamımızın adətən başımıza gələn şeylərdəndir bu. Demək istəyir ki, orucu açanda orucu açırıq. Xurmadır, sudur, çörəkdir, bir iki tikə yeyirik. Bir iki tikə yeyəndən sonra gedək fərzi qılaq, ondan sonra gələndən sonra mı yemək, yəni doymaq üçün oturduğumuz yeməkləri davam eləyək, yoxsa orucu açaq, sonra yeməyimizi yeyək, doyaq, rahatlayaq, ondan sonra mı gedək namazımızı qılaq? Bu adətən bu suallar, bu hadisələr hamımızın başımıza gəlir. Qısacası cavab ondan ibarətdir ki, əgər süfrə hazırdırsa, yeməklərsən, gözün görürsən, və bütün beynin, zehnin hamısı yeməklərdədir. Belə olduğu halda elm əhli gedib namaz qılmağa məsləhət görmür. Deməli, namazda təkbir gətirirsən, Allahu Əkbar, toyuq qızartması nə dadar, onu mən nə yiyərəm, namazdan çıxanla bir salatadan başlayacağım, oradan belə getdi, bu belə gəldi. Yəni, namazdan girib çıxana kimi gözün gördüyü yeməkləri sən neynirsən? Mənəvi dadırsan. Bu arada da biraz imam namazı uzatdısa, neçə rəkat qıldığını Allah-u aləm insanın bəlkə də yadında saxlaya bilməyəcək. Deməli, əgər süfrə hazırdırsa və sənin o yemək namazda zehniyyətini məşğul edəcəksə, o yeməyi orucu açırsan, yeməyini yeyirsən, ondan sonra gedib namazını qılırsan. Yoxsa yemək süfrə hazır deyilsə, hələ hazırlanacaqsa,
və yaxud da o qədər də sənin diqqətini cəlb eləmirsə yemək, onda o zaman orucu açıb, namazını qılıb, sonra gəlib yemək yersən. Bu da, burada mənim diqqətimi çəkən bir şey var. İki sual da məndən soruşulub. Deyir ki, fətva var da, bir nəfər soruşub ki, fətva var da, fətva var, var ki, yeməyi yeyib, sonra namaz qılırsan da, qardaş. Fətva var. Bəli, elm əhli deyir ki, süfrə hazırdırsa yeməyini ye, doy, sonra get namaz qıl. Çünki hədisdə gəlib ki, yemək hazır oldusa, yeməyinizi yeyin, sonra namaz qılın. Deyir, yaxşı. Bir adam var ki, oturur, iki dilim çörək yeyir, bir dilim pendir yeyir, biraz şorvasını, yəni bir 10 dəqiqə, 15 dəqiqə yeməyini yer, doyur, dur namaz qılın. Adam var ki, qardaş, bir saat 10 dəqiqə yeməyi yeyir. Yəni, sən otursan məğribdə, işəyə ancaq qalxa biləcəksin. Yəni, bir bedrə yemək yeyir adam. Üç dənə çörək yiyəcək, altı cəm şorva içəcək, 30 yumurta yiyəcək. Belə adamlar var ki, məsələn, otudursa, maşallah, təbarək Allah, Allah bərəkət versin, qalxmaq yadından, yəni, yemək yadından çıxır, havaq başlayıb. Belə olsa, həmən fətva keçərlidirmi? Biz deyirik ki, o dərəcədə də yox yəni. Sən otuqinə yeməyə lülə zakaz ver, balıq zakaz ver, o biçdikcə gəlsin, o biçdikcə gəlsin, ta işanın vaxtı gəlib çatana kimi. Belə yox. Normal yeyib qalxmalısan. İkincisi də, biz bilirik ki, orucu bağlayan vaxtı, imsək vaxtı bu sualda verilib. Hədisdə gəlib ki, əzan oldusa, orucu yeməyi dayandırmalıyıq. Əzən olana kimi fəcirdə yemək yəyə bilik. Əzən olduysa orada dayandırırıq. Lakin hədisdə gəlib ki, bir adamın qabağında yeməyi varsa onu tamamlasın. Durursan, baxırsan sağda, əzənə 2 dəqiqə qalır. 2 dəqiqənin içində nələrsə atışdıra bilmək şansın var, düzdürmü? 2 tikə, 3 tikə yeyirsən, ən azından heç yeməməkdən yaxşıdır. Əzən oldusa, ağzında loxma var, əlində loxma var, tamamlayırsan, stəkan var, suyunu içirsən, tamamlayırsan. Tamam, bura kim başa düşdü? Bir adam nə edir? Deyir, hədisdə gəlibdir, da qardaş, ki, yeməyi tamamlayın. Bir qazanı doğruyur, əzən olanda başlayır yeməyə. Bu icazəlidir mi? Bu icazəli deyil. Ona görə icazəli deyil ki, qardaşlar, bu oruca qarşı saygısızlıqdır. Biz deyirik ki, sən qast eləmədən, yeməyə çalış, gördün, əzən oldu. Əlindəkini, qabağındakini tamamla. Və bununla kifayətlən. Amma sən öncədən bilirsən ki, artıq saat var, saniyə var, dəqiqə var. Bilirik ki, bax, bu dəqiqə filan vaxtı verəcək. Sən də bunu ön görüşdü bilərək saatla, qabağına sən yarım bedrə yeməyi doğruğa qabağına qoy. Yine sonra deyinə mən şurqa kimi yemək yeyim. Bu icazəli deyil. Bu həssas iki nöqtə fikir vermək lazım. Bəli. Dində aşırı gedənlər kimlərdir? Dində aşırı gedənlər kimlərdir? Aşırı kəlməsi həddi aşmaq deməkdir. Ona radikallıq da deyirlər. Ondan sonra ona ifrat da deyirlər. Cürbəcür terminlərdə hamısı eyni mənalıdır təxminən. Dində qardaşlar aşırı gedənlər Allah Azza və Cəllənin əmr etdiklərindən əlavələrini, artığını edənlərdir. Qısacası, bunu belə anlamaq olar ki, Allahın hökümlərindən artığını edənlər onlardır, dində aşırı gedənlər. Məsələn, xristiyanlara baxın, İsa Peyğəmbəri sevirik deyərək, sevgidə həddlərini aşırlar, hətta Allah hesab edirlər. Aşırılıqdır bu. Xavariclərə baxın, qardaşlar, Allahın nazil etdiklərindən həddi o qədər aşırlar ki, o qədər aşırlar ki, hətta sahabələri təkfir eləyirlər. Hətta iman əhlini təkfir eləyirlər. Hətta onların yolunda olmayanların qanını halal eləyirlər. Bunların hamısı aşırılığın misallarıdır. Allahın hökümlərinin üzərindən əlavə, hökümdən artığını etmək bu dində aşırılıqdır, radikallıqdır. Ona görə, İbnül Qayyim rahimehullah deyir ki, insanların azmasının, düz yoldan çıxmasının əsas iki yöntəmi var. Ya ifratla, ya təfritlə. Ya aşırılıqla, ya da səhlənkarlıqla. Ona görə müsəlman
nə ifrata yol verməməlidir, nə təfritə yol verməməlidir. Heç bir şeydə. Nə sevgində, nə ibadətdə, nə oxumaqda, nə yatmaqda, nə yeməkdə, nə sevgidə, heç bir şeydə, qardaşlar, ifratla təfritə varmaq olmaz. Hansı məsələ olursa olsun, dini, dünyavi, orta yol tutdunsa, orta məqamı tutdunsa, inşallah sonuna qədər sən işində müvaffaq olursan. Əgər ifrat və təfritə yol verdinsə, orada sən bunun bədəlini ödəyirsən, əksər hallarda xəsarət çəkirsən. Bəli. Yatmaq dəst deməzi pozdurmur. O hədisdə gəlib ki, Peyğəmbər s.ə.v. yatıb, hətta xuruldayını kimi sonra dəst deməzi almadan namaz qılıb. Bu hədis səhif edilmək. Sual belədir ki, yatmaq dəstəmazı pozurmu? Bir də Peyğəmbər sallallahu aleyhi və səlləm hədis var ki, yatıbdır, hətta xoruldayıbdır və sonra dəstəmizi almadan namaz qılıb bu hədis səhihdirmi? Birincisi, hədis var qardaşlar. Safvan ibn Əssəl radiyallahu anhudan. Hədisi İmam Tirmizi rivayət edib, Sünən kitabında və Albani hədisi həsənləşdirib. Hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dəstəmazı pozan amillərdən danışır. Dəstəmazı pozan amillərdən danışır. O, Peyğəmbər sallallahu aleyhi və səlləm həmin hədisdə saydığı dəstəmazı pozan şeylərdən biri bir insanın yatmasıdır. Yatmaq iki yerə bölünür. Yatmaq var ki, insan huşusunu itirmiş olmur. Yəni, ona mürgüləmək deyirik. İnsan oturur, mürgüləyir, amma ətrafında olan səsi eşidir, nələr çövrülür, bilinir. Bu cür mürgüləmək dəstəmazı pozmaz. Amma o insan ki, artıq yatır, ətrafında nə olur itir, bilmir, artıq yuxuya getmiş olur. Bəli, o insanın dəstəmazı pozulur. Çünki Peyğəmbər s.ə.v. İmam-ı Tirmizinin Sünən kitabında rivayət etdiyi Safvan ibn Əssəl radiyallahu anh hədisində Peyğəmbər s.ə.v. yuxunun dəstəmazı pozduğunu deyir. Hədisi Albani rahimehullah hədisini əsənləşdirib. O hədisdə ki gəlir, Peyğəmbər s.ə.v. yatdı. Peyğəmbər s.ə.v. yatdı. Hətta Peyğəmbər s.ə.v.-in xorultu səsi eşidildi. Və sonra Peyğəmbər s.ə.v. qalıxdı. Dəstəmaz almadan namazını qıldı. Bu hədis səhihdir. Buxarədə gəlir hədis. Lakin hədisin açıqlamasını elm əhli belə izah eləyir ki, Sahih Buxarini şərh eləyən İmam Hafiz ibn Həcər rahimehullah, həmçinin hədis Sahih Müslimdədir. Bu hədis Sahih Müslimdədir. Həmçinin İmam Nəvavi rahimehullah Sahih Müslimin şərhində gətirir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin xüsusiyyətləri var idi. Nəyi var idi, qardaşlar? Xüsusiyyətləri. Yəni, xüsusiyyətlər nə deməkdir? Peyğəmbər sallallahu aleyhi və səlləmə o şey xas idi, başqa adamlara aid deyil idi. Məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləm 3 gün ortada heç nə yemədən, içmədən davamlı oruç tuturdu. Amma ümmətin başqalarına haram idi bu. Biz sadəcə fəcr doğandan günəş batana kimi oruç tuta bilirik, orucu açmalıyıq. 2 gün arxa-arxaya oruç tuta bilərikmi? Asilikdir, günahdır, tuta bilmərik. Məsələ, Peyğəmbər sallallahu aleyhi və səlləmə təəccüd namazı qılmaq hər gecə 6-cı namaz olaraq təəccüd namazı qılmaq vacib idi. Bizə ümmətə vacibdir mi? Bizə ümmətə vacib deyil. Bizə sünnə müəqqədədir. Məsələ, Peyğəmbər sallallahu aleyhi və səlləmin özəllikləri çox idi. O özəlliklərindən biri nə idi? Yatanda Peyğəmbər sallallahu aleyhi və səlləmin dəstəmazı pozulmurdu. Niyə, qardaşlar? Çünki başqa bir səhih hədisdə gəlmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, biz peyğəmbərlərin gözləri yatar, qəlbləri yatmaz. Gözləri yatsa da peyğəmbərlərin nəyi yatmır? Qəlbləri yatmır. Ona görə İmam-ı Nəvavi rahimehullah deyir ki, ona görə yatanda dəstəmazı pozulmamaq kimin xüsusiyyətlərindəndir? Peyğəmbər sallallahu aleyhi və səlləmin Allahu aləm. Qadın şükür səcdəsini hicabsız edə bilərmi? Qadın şükür səcdəsini hicabsız edə bilərmi? Şükür səcdəsi bilirsiniz də qardaşlar nədir? Şükür səcdəsi deyəndə adam hər hansı bir sevindirici xəbər eşidir. Bir müjdə eşidirsən,
bir işin düzeldiğini görürsən, Allah'a həmd edərək təkbir gətirib birbaşa səcdəyə gedirsən. Yəni burada qiyamda durub təkbir gətirmək, oxumaq, rükuya getmək və yaxud da salam vermək, namazdan çıxmaq üçün bunların heç biri nədir qardaşlar, tələb olunmur. Sadəcə təkbir gətirirsən, birbaşa səcdəyə gedirsən, Allah'a həmd sana elirsən və qalxırsan. Deyirlər, qadın şükür səcdəsi eləmək istəyəndə dəstəmaz lazımdır mı? Ona şək yoxdur ki, şükür səcdəsi namaz deyil. Namaz deyil ki, sağlamlığı üçün hicab lazım olsun. Hətta şükür səcdəsi eləmək üçün dəstəmaz da lazım deyil. Dəstəmaz da vacib deyil. Sadəcə ona görə elm əhli deyir ki, qadın şükür səcdəsi eləyərkən hicablı olmağı daha əfzəldir, amma hicablı olmağı vacib deyil. Yəni, qadın şükür səcdəsi eləyə bilər hicabsız, amma hicablı olmağı daha əfzəldir. Bəli. Sosial şəbəkələrdə olan qadınlara nə tövsiyə edərdiniz? Sosial şəbəkələrdə olan qadınlar ümmətin ən zəif tərəflərindən biridir, qardaşlar. İslam ümmətinin qadınlarının ən böyük düçar olduqları müsibət sosial şəbəkələrindən tanış olmalarıdır, sosial şəbəkələrdə iştirak etmələridir. Sosial şəbəkə şeytanın torudur, toru sayılır. Ona görə sosial şəbəkələrin fəsadlarını əgər bugün biz sayası olsaq, qadınların başlarına nələrin gəlməyinə səbəb olduğunu biz danışası olsaq, inanın bir məclis, iki məclis yox, aylarla bu haqda danışmaq mümkündür. Sosial şəbəkələrinin, Facebookun, Twitterin, onun Instagramın, adına Klasnikin hansı ailələri, neçə-neçə ailələri dağıtdığını, neçə-neçə qadınları fahişəliyə saldığını, neçə-neçə insanların ailəsini tərk elədiyini görsək, buna səbəb olduğunu desək, bunların, yenə deyirəm, bir neçə məclisə misallarla bunları gündəmə gətirməyə ehtiyac var. Qısacası, imanlı qadın heç zaman sosial şəbəkəyə girməsi mümkün deyil. Açıq deyəmi, qardaşlar? Mən bir kişi olaraq, mən sosial şəbəkələrdə fitnəyə düşməmək üçün, harama baxmamaq üçün mən imtina eləmişəm. Ona görə bir çox qardaşlar soruşurlar ki, Veysəl qardaş, sən hansısa bir sosial şəbəkədə varsan? Cavab nədir, qardaşlar? Heç bir sosial şəbəkədə yoxam. Nə Facebookda iştirak eləmirəm, nə Instagramda yoxam, nə Twitterdə yoxam, nə Adnas Klasnikdə yoxam, heç bir yerdə yoxam. Sadəcə irzimi qorumaq üçün. Mən fitnədən qorxuram. Qadın fitnəsindən qorxuram. Və yaxud da başqa fitnəkarların şərindən çəkinirəm. Mən istəmirəm, mənim inancıma, əqidəmə, imanıma xələl gətirəsi bir şeylə mən rastlaşım. Lazım deyil. Fitnə yerlərindən qaçmaq dinimizin təməllərindəndir. Peyğəmbər s.ə.v. buyurur ki, kim fitnəyə boylanarsa, baxın, eləcə fitnəyə baxmaq üçün boylanarsa, fitnə onu özünə çəkər. Ona görə bugün bizim dərdimiz çoxdur. Bugün bizim ibadətlərimizi düzəltməyə ehtiyacımız var. Dini kitabları, dini məsələləri kitablardan oxumağa ehtiyacımız var. Bizim bugün namazları vaxtı-vaxtında qılmağa ehtiyacımız var. Bizim bugün Allahın kitabını əzbərləməyə, Quranı hifz eləməyə ehtiyacımız var. Quran-ı Kərimi əzbərlədikdən sonra yadımızda saxlamaq üçün davamlı oxumağa ehtiyacımız var. Bizim bugün ailə tərbiyəsi üçün vaxt ayırmağa ehtiyacımız var. Rızqı qazanmaq üçün, qardaşlar, işləməyə ehtiyacımız var. Biz bu qədər zəruri işlərimiz ola-ola, biz bunları tərk eləyib də, gedib Instagrama qoşulsaq, Facebooka qoşulsaq, nə bilim, elm alırıq bəhanələrlə bu şeylərə girsək, biz üzərimizə düşən vaciblərdə səhlənkarlıq etməklə bərabər nə qədər haram və məsuliyyətsizliyə də girməyimiz qaçınılmaz bir şeydir. Hələn bu kişi olaraq deyirəm mən bunu. Qadın daha da qardaşlar fitnələrə düşməkdə zəif deyilmi? Ona görə Peyğəmbər s.ə.v qadınları kişilərdən uzaq saxlamayıb bu. Ona görə Allah Azza və Cəllə qadınlara demirmi ki, وَقَرْنَ ف۪ي بُيُوتِكُنَّ evlərinizdə qərar tutun. Fərqi nədir? Facebook açıb, Instagram açıb, orada onunla bununla yazışan, nə bilim, başqa şirkətlərə girir, marketlərə girir, burada bazarlara girir, orada kişilərlə danışır, burada bununla tanış olur. Nələr, nələr, nələr. Onunla bir qadının eşə çıxmanın arasında nə fərqi var ki?
Sonunda qadının eşə çıxıb naməhrəmlərin arasında gəzməyində qadağan olunan şeyin əsas məqsədi odur ki, qadın fitnəyə düşməsin və başqasını fitnəyə salmasın. Qadın iffətini, namusunu qorusun. Əgər qadın buna görə eşə çıxmaqdan qadağandırsa, eyni şeyə internet vasitəsilə düşürsə, hökmü eynidir onun. Vay eşdə qadın kişilərlə gəlsin, vay gizlin otaqda gedib kişilərlə yazılsın. Hətta çöldə gəzməkdən internetlə, Facebookda, Instagramda buna bənzər sosial şəbəkələrində gəzmək daha təhlükəlidir. Çünki bugün, qardaşlar, bəziləri var, eşidirəm yəni. Bir də görürsən, danışır ki, qardaş, Facebookda bir dənə imanlı bacı ilə tanış olmuşam, Allahu Akbar. Ha kişi, təkbir gətməzdən öncə düşün, biraz çox getsən, kişi çıxacaq o. Arvad adını yazıb girənlər, nə bilim, qız adını yazıb girənlər, qadın profillərini qoyub girənlər, Natasha, Matasha, min cür adlarla girənlər, azdım orada ki. Eləcə də kişilərdə arvad adı yazıb, arvadlarda kişi adı yazıb girənlər adım. Hə, çox imanlı zad deyib dalla düşmür, bir də 70 yaşında bir kişi çıxdı. Ona görə internetlə evlənmək, qardaşlar, şərii uslub deyil. Sənlə internetlə evliliyə girən bir qadın səndən başqa neçəsini denəmiş olduğunu, yoxlamış olduğundan əmin ol. Əgər bu qadın eyibsiz bir qadındırsa, sağlam qadındırsa, zaten onun internetlə evlənməyə ehtiyacı yoxdur. Başqaları normal onu tanıyanlar gəlib normal yolla alacaqlar. Özünü kiməsə sıramaq istəyənlər sadəcə internetdə evliliyi axtarırlar. Bunu unutmayın. Hər qiymətlinin götürəni var. İnsanlar götürmədiyi şey qiymətsiz şeylərdir. Ona görə, heç zaman iffəti və namusu olan bir qadın adətən evdə qalmaq şansı onun çox azdır. Mütləq tanıyan, bilən, mütləq onu gəlib alacaq. Hasılar ərə gedə bilmir. Özünü kiməsə sırya bilmir, internetdə sırya bilmək şansı var. Ona görə, internetdə ümumiyyətlə bu temalar qapanılmalıdır tamamı ilə. Mən qardaşlara da tövsiyə edirəm bunu. Bu, internet, sosial şəbəkələr fitnəsinə düşmüş bacılarıdır. Əgər siz imanınızı qorumaq istəyirsinizsə, gərçəkdən Allaha düzgün şəkildə iman etmişsinizsə, gərçəkdən fitnəyə düşməkdən qorxursunuzsa, şeytanın torundan uzaq durun. Bacılara mən xüsusən tövsiyə edirəm, vəlilərinizə itaat eləyin. Heç zaman siz sosial şəbəkələrdə olmaqla xeyir tapmayacaqsınız. Orada şeytanın torları çoxdur. Bir gün bir kişinin şəkillə baxacaqsan, o bir gün bir kişinin şəkillə baxacaqsan, o bir gün birinin şəkillə baxacaqsan, hər günah elədikcə qəlbin qaralacaq. Sonra hətta kişilərin kliplərini dinləmək, maxınları, musikiləri dinləmək, ondan sonra hətta kişilərlə yazışa, görüşə çıxmaq, bunların hamısı bir-bir yavaş-yavaş olacaqdır. Ona görə iffətini qorumaq istəyən qadın, namusunu qorumaq istəyən qadın, dinini qorumaq istəyən qadın, həyasında qalmaq istəyən qadın, namusunu qorumaq istəyən qadın, fitnədən uzaq olmaq istəyən qadın Facebooka girməsi mümkün deyil. Mümkün deyil, qardaşlar. Ona görə bizlər vəli olaraq üzərimizə vacibdir ki, hökmümüzün altında olan bütün qadınları sosial şəbəkələrdən uzaq tutaq. Qadının nə işi var? Qadının nə işi var ki, gedib orada vaxt keçirir? Qadın... Ailə tərbiyəsi ilə, övlad tərbiyəsi ilə, haqqı ilə kifayət olsa, onun orada boş vaxt keçirməyə ehtiyacı yoxdur. Tövsiyəm budur, bəli. Ərindən izinsiz Facebooka girən qadının hökmü nədir? Ərindən izinsiz Facebooka girən qadın... Madəm ki, əri izin vermir, qardaşı izin vermir, atası izin vermir, vəliləri izin vermir, gizlindən bir qadın Facebooka girirsə, o qadın xain qadın sayılır, xəyanət eləyir o qadın. Əmin olun, qardaşlar, bir söz deyəcəm, əmin olun. Vəlisi izin vermədiyi halda Facebook açan özünə, gizlində, Instagram açan, sosial şəbəkəsi açıb, orada yazışan, orada olan qadın sabah zina eləsə, pozğunluq eləsə, əxlaqsızlıq eləsə, şaşırmayın. Çünki oğurluq
bankalar yarmaqdan başlamır. Oğurluq hardan başlayır? Yumurta uğramaqdan. Yavaş yavaş. Bugün sənə əgər arvadın xəyanət elədirsə, getdi gizdin adlarla. Bilirsiniz qardaşlar, öz adları ilə yazmırlar ki, birdən əri bunları tapar, rastlaşar. Başqa adlar yazırlar. Gizlətə bilsinlər deyə özünü. Əgər bir qadın buna cəsarət eləyirsə, sabah o qadının fahişə olmasına təəccüblənmə. Əgər bu xəyanəti eləməyə qadın göz alırsa, o qadın saxlanılmamalıdır. O qadın ki, ərindən izinsiz Facebook açıb, gizlin, oraya giribsə, o qadın boşanmağı haq etmişdir. O, bir mömin kişinin yanında qalmağı heç zaman haq eləmir. Mənim şəxsi rəyimdir bu. Ona görə ki, qardaşlar, xəyanətin bir ucu oldusa, bunun arxası gəlir. Və bir ucu oldusa, ondan böyüyü ikinci növbədə qalır. Ona görə, baxın, iffətlidirsə qadın, əgər qadın iffətlidirsə, namusludursa, hətta əri boşasa belə onu, hətta ailəsi tərk eləsə belə, madəm ki, ərinin altında olanda ər ona izin verməyib, onun üzərinə tərbiyə eləyib, əgər bir qadın iffətlidirsə, iffətli ha, bu sözü unutmayın, əgər bir qadın iffətlidirsə, əri onu boşasa belə, əsla o qadın sosial şəbəkələrə girməz. Əgər bir qadın əri qoymur deyə onda durursa, əri boşayandan sonra, ayrılandan sonra girirsə, baxmayaraq əri icazə vermirdi, bəli, deməli bu qadın ərinin altında xain olaraq oturan qadınlardan sayılır. Bunu açıq-açıqar deyirəm, qardaşlar. Çünki məsələlər var ki, mən misallar çəkmək istəmirəm qulağıma çatan Facebook vasitəsilə törədilən cinayətlərdən. Anlaşıldı mı? Nə qədər qadınlar var ki, şantaj vasitəsilə irzlərinə namuslarını satıblar kəpik-küpüyə, hal-hansı bir mənfəətə, bax bu sosial şəbəkələrə görə. Ona görə sizə də tövsiyəm, əgər qadın alacaqsınızsa, qız alacaqsınızsa, bu şeylərdən uzaq olanları seçməyi tərcih eləyin. İnternet aləmindən cahil olanları, kişilərlə yazışıb, görüşüb, şəkillərini paylaşmış biriləri olmasın. Çünki beləsi biriləri ilə rastlaşsanız, sonra sizin vicdani və psixoloji olaraq sizə çox təsir eləyəcək. Və bu sizi çox üzəcək. Daimi şəkildə əsəbi olacaqsınız. Ona görə bir insanın arvadının keçmişinin sağlam olması kişi üçün huzurlu olmağa kifayətdir. Bəli. Qadının boşanmasının əsas səbəbləri nədir? Qadının boşanmasının əsas səbəbləri. Qadın, kişi, bilirsiniz qardaşlar, boşanmanın səbəbləri çoxdur. Boşanmanın səbəbləri çoxdur, lakin bunun əsas səbəblərini demək olar ki, boşanmanın əsas səbəblərindən biri qadının, məsələ, pinti olmasıdır. Pintilik, bilirsiniz də, natəmizlikdir. Məsələ, qadın təmizliyə riayət eləmir. Biraz loru çıxır. Məsələ, qadından təri gəlir, dişiniz adın yümür, saçını daramır və yaxud da yeməyi yer ortaya tökür. Təmizləmir. Kişi gəlir, öydə paltarı ütülənməyib, paltarı yüyülməyib. Gedir salferdə, əlini üzünü yüyüb, dəsmala silmək istəyir, dəsmalın kiri üzünə yaxılır. Pintilik, ümumiyyətlə, kişiyi ən çox diksirəndirən şeydir qadından. Qadın ona görə görkəmli, baxımlı olması yaxşıdır. Ki, ərinin razılığını daimi şəkildə görkəmi ilə qazansın. Pintilik ola bilər ki, əsas boşanmağın səbəblərindəndir. Həmçinin boşanmağın əsas səbəblərindən biri, məsələ, qadının dilinin acı və göbud olmasıdır. Məsələ, söz deyirsən, cavab qaytarır, ye tərbiyəsiz sözlər işlədir, ye söyünç söyür, ye təhqir eləyir. Bu da ən məşhur boşanmağın səbəblərindəndir. Çünki adətən çığırı, bağıran, dava, şava, belə şeylər eləyən kişidir də evdə. Evdən, çöldən gəlirsən yorunuq, biri xətirinə dəyir, biri işini pozmuş olur, biri nə bilim, nəsə, nəsə. Kişi adətən çöldən gələndə əsəbli olur, evə gələndə ola bilsin ki, nisbətən göbutluq edə.
Bunun müqabilində qadın səbirli olmalıdır. Yəni, qadın qarşılıq verməməyə çalışmalıdır. Kişiyi təqdirə qoymalıdır ki, kişi rahatlasın. Zaten adam normal adamdırsa, haqsızlıq eləyəndə arvadına qarşı, uşağına qarşı yersiz yerə çığırdığını görəndən sonra zaten əsəbləri sakitləşəndən sonra peşman olur. Zaten özünü düzəltməyə çalışır. Amma qadın qarşılıq verdisə kişiyə, onda kişi günahkar da olsa, suçlu da olsa, yalancı da olsa, o kişi fitrəti olaraq arxasını yerə qoymur, inadının üstə inad gəlir. Artıq mübahisə oldusa ortada, qadın kişi arasındakı pərdə yırtıldısa, artıq ortada hörmət qalmır və bu adətən gedir boşanmaqla nəticələnir. Səbəblərdən boşanmağın ola bilər ki, qadın etibarsızdır, sir saxlamır. Hər ailədə bilirsiniz, qardaşlar, sir var. Məsələ, bir adamla bir yerdə oldunsa, sən onun sirlərini biləcəksən. Baxacaqsan, bunun bu kişinin işi var, alveri var, dostu var, oy var, buy var. Yəni, ailə içində gizlənəsi şeylər olacaq. Qadın bunu qırağa sızdırarsa, gedir padruqaların yanında danışır, öz anasının yanında danışır, atasının yanında danışır, onun yanında danışır, bunun yanında danışır. Yəni, evdə kişi görəndə ki, qadında artıq etibar yoxdur, güvən yoxdur. Yəni, bu səhə sirrərini saxlamır. Sən onunla ümid eləmirsən ki, yaşayasan. Nə üçün? Çünki insanın həmişə sirdaşa ehtiyacı var. İnsanın da ən böyük sirdaşı arvadı olur. İnsanın da ən çox sirdaşı arvadı olur. Əgər arvad səni şantaj elədisə, sirrərini açmağınla, səni belə, bundan sonra arvad olmaz zaten. Bu da boşanmağın səbəblərindəndir. Həmçinin boşanmağın səbəblərindən qadının ətrafında pozğun qadınların olması, fahişələrin olması, əxlaqsızların olması, naşükür qadınların olması qadının ətrafında. Bu qadını boşaltdıra bilər. Niyə? Çünki onlar daimi şəkildə, məsələn, fahişələrin işi nədir? Bir kişi ilə kifayətlənmirlər də. Fikirləri başqa-başqa kişilərdədir. Belə-belə. Bu qadına psixoloji olaraq onlar öz təsərrüfatları ilə təsir edirlər. Bu qadın nə edir? Artıq ərin gözündə əri onun dəyərsizləşdirir. Məsələn, bu öz kefindən danışır, öz damağından danışır. Getdim filanla gəzdim, mənim belə gəzdirdi. Getdim filanla belə görüşdüm, bununla belə görüşdüm, onunla belə görüşdüm. Elə bil ki, pozğun olduqları yetməmiş kimi hələ özlərini də huzurlu kimi göstərmək istəyirlər. Və bu qadına psixolojik olaraq təsir eləyəndə əri ilə problem çıxardır tez-tez. Və bu da bir dəfə, iki dəfə, üç dəfə səbrin də bir hududu var. Ortada sonuç nəticələnir boşanmaqla. Həmçinin boşanmağın əsas səbəblərindən biri, qardaşlar, kişi arvadı haqqında keçmişi ilə ilgili pis məlumatını öyrənməsi. Məsələ, sən arvadı almışsan, sonradan əlinə sənin sübutlar keçir ki, sən alan qadının keçmişində belə qaranlıq şeylər olur. Artıq sən onunla yaşaya bilməyin çox çətin şeydir. Düzdür, qadın ola bilsin, tövbə eləyib. Və sən də bacarsan, əgər bunun üstünü örtüb bağışlaya bilirsənsə, bağışlayırsan. Amma adətən, olur ki, sən onu ucu artıq bağışlaya bilmirsən. Və təbii ki, qadının keçmişində olan hadisənin də bir həcmi var. Məsələ, olubdur qardaşlar və yaxud da başqaları eşitmişəm ki, evləniblər, evləndikdən sonra, bir müddət ortadan keçdikdən sonra, internetdə gedib arvadının şəkillərini tapıb. Və yaxud da evləndikdən sonra hansısa bir kişi gəlib deyib ki, qardaş, sən aldığın arvadı tanıyırsan, sən aldığın arvadı, məsələ, fahişədir, mənim dostumla gəzərdir. Siz bu şokları düşünə bilirsinizmi? Və yaxud da bir adam bir qadını alıb, keçmişin ilgili bilgisi yoxdur, bunlar yaşayırlar normalını. Lakin bir məlumat gəlir ki, sən aldığın bu qadının keçmişi fahişə olur. Sən yaşaya bilərsən onunla? Sual verirəm hamınıza. Yaşaya bilmərsiniz. Nəyə görə yaşaya bilmərsiniz, qardaşlar? Çünki psixolojik olaraq bütün onu siz düşünə-düşünə duracaqsınız. Bütün o beyninizdə sizin fırlanacaq və rahat ola bilməyəcəksiniz. Və bu cür şeylər boşanmağın, qardaşlar, əsas səbəblərindəndir. Ona görə, həmçinin ən məşhur boşanmağın səbəblərindən, qardaşlar, ailələrin
ər-arvad arasında olan problemlərə müdaxilə etməsidir. Ər-arvad arasında problem oldu mu, məsələ aralarında çözülməlidir. Təbii ki, güzəştə gedən tərəf daimi şəkildə və yaxud da çox vaxtı qadın olmalıdır. Və ailələr, məsələn, qadın getdi, şikayət elədisə ailəsinə, onlar da bu şeyi müdaxilə etdilərsə, işlər qarışır, ondan sonra məsələnin həllini yerinə məsələ alışır və pis nəticələnir. Başqa sual qaldı mı? Bu qədər qardaşlar, Allah eşit faydalardan etsin. Allah Azze ve Celle bizləri fitnədən, fitnə əhlinin şərindən qorusun. Ax yolda sahibi eləsin. Və sallallahu aleyhi ve sellem və barik alə nəbinə Muhammed.